Check it. mara məlumatı verir. Türkiyədə təhsil. Türkiyədə təhsil dili türk dilidir və ıı, konstitusiyanın 43-cü maddəsində də verilmişdir ki, türk məktəblərində türk dilindən başqa heç bir dil ana dil olaraq vəylə bilməz. Digər fərqli dillərin təhsil verən məktəblər də bu qanuna uymalıdılar. Milli təhsil nazirliyi Milli Təhsil Nazirliyi naziri olan Mahmud Özer Milli Məcəllə Plan və Büdcə Komitəsində Nazirliyin 2023-cü il büdcəsinin müzakirə edildiyi təklimatda çıxış etmişdir. Və nazir Özer bütün təkliflərdəki şəxslərin keyfiyyətli təhsil ala biləcəyi sistem məqsədi ilə ümumi təhsil büdcəsinə 651 milyard 377 milyon 155 min həril olaraq nəzərdə tutulduğunu bildirdi və bu 2023-cü il üçün mərkəzi iqlimat büdcəsini 14.6% təşkil edir. Təhsil bölgüsü üç səviyyədən ibarətdir. Birinci orta tam orta ilk səviyyə idi dairəyə döndüdük 1-ci, 2-ci, 3-cü, 4-cü siniflər. 2-ci səviyyə olan orta məktəb 5-ci, 6-cı, 7-ci, 8-ci siniflər. Son səviyyə olan tam orta məktəb isə 9-cu, 10-cu, 11-ci və 12-ci sinifdən ibarətdir. Qarın bizim bugünkü mövzumuz Azərbaycanda təhsildir. Azərbaycan Respublikasında, yəni ölkəmizdə təhsil üç pillədən ibarətdir. İbtidai təhsil, ümumi orta təhsil və tam təhsil. Ümumi təhsil ə, 6 yaşdan başlayır və təslim müxtəlif müəssisələrdə, məktəblərdə, dici və gimnaziyalarda keçilir. İbtidai sinif. İbtidai sinif uşaqlarda oxumaq, yazmaq və riyaziyyat bilikləri yaradır dərsimiz onların cəmiyyət, təbiət və insan haqqında ümum biliklər və ümumi biliklər öyrətməkdir. İbtidai sinif Azərbaycan Respublikasında 6 yaşdan başlayır və 1-ci dövrə sürür. İmmon orta təhsil. İmmon orta təhsilin məqsədi şagirdlərdə şıfahini, rəyasət mədəniyyətinin və s. kimi adillərin formalaşdırılmasıdır. Ümumi orta təhsil 5-ci 9-cu siniflərə aid edir. Azərbaycanda ümumi orta təhsil ilə barədə və ümumi orta təhsil dilləsinə yekun qiymətləndirmə ilə və bu təhsili başa qoyan şagirdlərə xüsusi dövlət sənədi olan digər iştiraknamə yəni verilir. Tam orta təhsil, ümumi orta təhsil 9-11 siniflərini əhatə edir. Təhsilnamənin bilikləri qiymətləndirməsi üçün dövlət imtahanı sınaq verir və valideynlər də doğuşuna sınaqdan iştirak edir. Digər fürsət üçün